Dəyərli izləyicilər, biz hal-hazırda ZZ servisdəyik və yanımızda Aruz usta, Şahin usta yanımızdadır. Xoş gəldik. Xoş gəlmişsiniz. Aruz və Şahin usta avtotəmir nöqtəsi saytının peşəkar üzvləridir və yalnız Yapon və Koreya avtomobillərinin avtomat sürətlər qutusu və variator sürətlər qutusunu təmin edirsiniz. Bəli. İndi ilk olaraq biz o zaman variator sürətlər qutusunun sökülməsi ilə bağlı prosesi izləyək. İzləyək inşallah. Sonra yığılması. Bəli, buyurun. İzləyək. Bu gördüyünüz sentra karovkasıdır. Bu adətən qaşqa ilə eynidir. Bu da variator karovka deyilən bir şeydir. İlk növbədə birinci bu gidran transformator yoxlanmalıdır, baxılmalıdır. Bunda problem var, yoxdur. Sonra keçməliyik karovkaya. Bu gördüyümüz detal, bu variator karovkanın içində MOS deyilən bir şey var. Yəni həmin bu MOS budur. Bunu sökəndə ilk növbədə buna baxmaq lazımdır. Satelitlərinə, dişlərində yeyinti var, yoxdur, paçemlikində yoxlanmalıdır. Bu isə nasosu hərəkətə gətirir. Nasosu təzyiq yaradan, bu sef vasitəsilə təzyiq yaradır və bu nasos çirəz gidroblok vasitəsilə təzyiqi verir vallara. Vallardan sıxılır, vallar başlayır hərəkətə gəlməyə. Yəni bunun vəzifəsi nasosu hərəkətə gətirmək. Bu isə başqa pilləli karovkada əsas nasos rolunu oynayır bu. Burada isə yox. İkinci nasos kimi bu gedir. Bu gördüyümüz detalda karovkada pilvişni deyilən bir şey var budur. Bunun friksiyonlarına baxacağıq indi. Görək onlarda yeyinti var yoxsa yoxdur. Bu friksiyondur karovkanın içində pilvişn olur. Bunu mütləq baxılmalıdır. Əgər bu friksiyonlarda yeyinti varsa, qaralma varsa bunlar dəyişilməlidir. Bu isə arxa paketdir. Bu görürsünüz ki, yaxşıdır, problem yoxdur. İndi biz onun açıb porşinlərinə də baxacaq. Karıbkanın kartelini açdıq. İçərisində struşka var. Yeyintilər var. Yəni maqnetinə baxan kimi bilinir karıbkanın içi nə vəziyyətdədir. Yeyintilər var. Daha şimdi sökdükcə içərisində deyəcəyik, göstərəcəyik problemləri sizə. İkinci filtrdir. Bu süzgəçli filtr deyilir. Yəni ki, bu dəyişsəniz də olar, amma yuyulub təmizlənə də bilər. Gəldik, çıxdıq beyin hissəyə, gidroblok. İlkin mərhələdə beyin işləmir. Hal-hazırda beyində problem var. Beyinin step motoru vilkası zaklintdir. Birinci problem budur. Bax, bu gördüyümüz kimi bu kağız filtri, mikrofiltr budur. Şahin üstə də əvvəl qeyd elədim. İkinci filtr budur. Bunu bax bizim əsas ustalarımızın səhifi bax burada olur. Bu maşının, avtomobilin sol tərəf təkərin patkrenik açırsan, bu intercooler deyilən bir detal var burada. Intercooler, yağ radiatoru, yağ radiatoru. Onun içində olur. Bu mütləq açılmalıdır buradan boltları. Bu filtr dəyişilməlidir. Yağın vaxtı-vaxtında dəyişsən bu problemlərlə rastlaşmazsınız. Hal-hazırda biz bu karıbka söküldü. Bunun içində nə tip problemlər var? Yəni o karıbkanı mən göstərəcəm sizə. Nasos xarabdır. Sep xarabdır. Remin sep xarabdır. Valı zaklintdir. İşləmir, vanzaklint olub. Bir də beyində problem var. Beyində də göstərdiyim kimi step motoru işləmir, zaklint olub. Bu detallar dəyişməlidir. Gördüyümüz kimi karıbka yığıldı, dəyişildi, içində friksiyonlar, val, sep, nasos dəyişildi. Bublikdə gördüyümüz kimi kəsildi, bublik içərisi yoxlanıldı. Elə bir problem çıxmaq yoldu, tərtəmiz, mütləqdir bunun yolmağı. Bir də bu bublikin burada qoyulanda salniki var. Bu salnik yəni mütləq baxılmalıdır, qoyulan vaxtı. Bublik salniki qoyulmasa aşıbka verəcək bublikdə. Tam hazır vəziyyətdədir və bu maşın üstünə qoyulmağa hazırdır. Dəyərli izləyicilər, artıq biz çəkilişlərimizi yekunlaşdırırıq və Şahin ustanın, Aruz ustanın köməkliyi ilə biz variator sürətlər qutusunun sökülməsini, təmiri prosesini izlədik. Ətraflı məlumatlara görə minnətdarıq sizə. Sağ olun. Çox sağ olun.